Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu vesselamu ala men la nebiyye ba'du hamma ba'du. Azır mövzusunu davam edirik ve yani üzür görmeyenlerin getirdiği şüphelerden de biri dördüncü deyir ki el istişhad bi menqulat fiha ennehu la yasihul islami bidun tekfir وَالْبَرَاءَ مِنَ الْمُشْرِكِينَ وَنَهْوِهَا. Keçen dərsdə nəqillər gətirmişdik Muhammed ibn Abdülvahabdan və qeyrilərindən. Onun cavabını vermişdik və o cavabların birində belə bir ifadə keçmişdi. لَا يَصِحُ الْإِسْلَامِ بِدُونَ تَكْفِيرٍ. Yəni, təkfirsiz İslam səhih deyil. Yəni, belə bir formada ifadə var idi. Bunlar da gətirdiyi hələ nəqillərdə yəni, harada ki, belə söz keçir, yəni, İslam səhih sayılmaz, ta ki, təkfir etməyincə, müşriklərdən, yəni, bəri olmayınca. Bu, deyir, öz-özlüyündə, deyir, söz səhih sözdür, haqdır. Finnə təkfirə vəl bəra minəl müşrikin min ləvazmi təuhid. Lakin, dediyimiz kimi, öz yerində, lakin bu təkfir də, bu müşriklərdən uzaq durmaq, bəri olmaq, bunlar hamısı, dinin əsli, tohidin əslinə girmir. Girir nəyə? Ləvazimə, ləzimə. Yəni, tohidin ləziminə girir. Və lə yəsəhül İsləm illə bihi bədi qiyəmil hüccə. Demək, bu ifadə özü özlüyündə doğrudur. İslam səhi olmaz. Orada təkfir və müşriklərdən uzaq durulmayınca. Lakin bu, deyir, yəni, hüccət qaldırılandan sonra olur. Fəmən ləm yükəfiril müşrikin cümlətən. Yəni, bir də ki, aiddir kimlərə? Çünki ümumən cümlə şəklində müşrikləri təkfir etmir. O, ləm yətəbərra minəl küffəri və yaxud kafirlərdən ümumən, yəni bəri uzaq durmur, yəni dinini, onların dinindən ayrı tutmur. Cümlətən fəhüvə kafiru misluhum. O zaman, yəni pütövlüklə də, yəni pütövlüklə, yəni bu insanda kafirlərə qarşı düşmənçilik yoxdur, təkfir yoxdur. O zaman bəli, yəni təkfir olunur icma olaraq. Və kəzəlik mən ləm yükəffir əv yətəbərra minəl müşrikin vəl küffər qeyr müntəsibinə fəhvə kəfirun aynən mislühüm bil icmə. Və eyni də kim ki əsli kafirləri təkfir etmir, müşrikləri hansı ki İslama nisbət olunmayandılar, bu da icma olaraq müəyyən olaraq təkfir olunur. Yəni Yahudi, Nəsrani və digər millətlərin, digər ümmətlərin. Yəni, küfrünə görə onları təkfir etmirsə, o da deyir, icma olaraq müəyyən icma olaraq onların mislindədir, təkfir olunur. Və əmmə mən ləm yətəbərrə o yükəfir əhədil mürtəddinə və müşrikinə müntəsimə iləl millətil İsləm lüşuhətin o təvilin mə təbərrü imin küfrihim və şirkihim və küfri bihi. Lakin o kəslər ki, hansılar ki, Müəyyən mürtədlərdən və yaxud İslama nisbət olunan müşriklərdən uzaq tutmur öz dinini, yəni onun dinini, bunun dinini eyni sayır, yəni bəri olmur, düşmənçilik eləmir o cəhətdən ki, yəni bu da müsəlmandır, bir şübhə olaraq və yaxud yozumu olaraq, ümumi şəkildə isə kafirlərdən və müşriklərdən bəridir, onları özünə dost tutmur, düşmən tutur və ümumən onları inkar edir. Lakin müəyyən bir mürtədi, müəyyən İslama nisbət olunan bir qrupu təkfir etmir, hansı bir şübhəyə görə, hansı bir təvilə görə. Yəni, bu adam nədir? Ümumən, yəni, təkfirin cinsini gətirmişdir. Təkfiri var bunda, ümumən. Amma müəyyən hallarda təkfir etmir müəyyən kəsləri, bəyat dediyimiz kimi. Şübhə və yaxud təvilə görə fəhəzə ilə yükəffər belə bir kəs təkfir olunmur ta ki o şübhə ondan qaldırılmayınca və o ona hüccət fəhm etdirilmayınca. Üstə gəl bu ilə yanaşı o mütləq küfür məsələsinə girir, sifət olaraq girir, lakin müəyyən olaraq təkfir olunmur. Yəni mütləq bu surət küfürdür, təkfir etməmək. Müəyyən olaraq isə təkfir olunmur. Yəni, ənə qəvləhu əv iyyətə qədəhu həzə
Ve huve adamı tekfir. Yani dediği söz, etikad ettiği bu hal öz özlüyündə küfrə düşür. Lakin özü təkfir olunmur. Hansı səbəbdən? Müəyyən olaraq təkfir olunmur. Çünki ona yəni hüccətin qaldırılması vacibdir. Yəni hüccət ona fəhm etdirilməlidir və şübhə ondan aradan qalxmalıdır. Nə səbəbdən? Çünki məsələ hansındandır? Xafi məsələlərdəndir. Aydındır da bu, hə? Bu mövzuda da həmçinin. Deyirik ki, yəni İslam səhih olmaz, təkfir olunmayınca o şeydə və yaxud yəni müşriklərdən bəri olunmayınca, bəri nədir? Yəni öz dini və onların dinindən ayırmayınca. Yəni bu İslam nə vaxt səhih olur? Bu şeylər olanda. Əgər bir insan cins olaraq bunları yerinə yetirirsə, sonra müəyyən kəslərdə, müəyyən topluda dayanırsa, hansı şübhəyə, hansı yozuma görə o yəni məsələ xafi məsələ olduğu üçün hüccətdən sonra yalnız təkfir oluna bilər. Aydındır bu. Demək, ona nisbət eləmək bunu ki, lə təsihhu İsləmhu, onun İslamı səhih deyil, həmin anda doğru deyil. Aydındır, çünki cins olaraq təkfiri var. Sonra deyir ki, və həzəl itləq və bu cürnə ifadələr başqa fikri bablarda da var. Misal üçün deyilir ki, lə təsihhu salət illə bil vudu. Namazdır, səhih sayılmaz. Necə gedirsən, İslam səhih sayılmaz, təkfir olunmayınca, yəni bəra, valə bəra olmayınca. Eyni də deyir, ona oxşar ifadələr var fikrin başqa bablarında. Misal üçün, namazdır, səhih sayılmaz, əgər orada dəstəmaz olunmayınca. Düzdür? Çünki dəstəmaz nə idi onun şərtidir. Və həzə səhihun, bu da deyir, doğrudur. Yəni, namaz səhih sayılmaz, dəstəmazsız. Lakin burada qeyd olunası şeylər var. Vələkin ləv vücidəl uzru əv fuqidəl mə fəyəsihvü bittəyəmmum. Əgər üzür varsa, dəstəmaz almır, üzür var. Və yaxud su yoxdur. Su olmayanda da nə olur? Təyəmmüm olur. Düzdür. O zaman deyir, yəni bu səbəblərlə nədir? Namaz səhih sayılır. Deməli, şərtlər, maniyələr, bu şeylər ödəniləndən sonra yenə də namaz səhih sayılır. Baxmayaraq, bu ifadə səhih idi dediyimiz, dəstəmazsız namaz yoxdur. Səhih deyil, aydındır. Amma burada nə oldu? Dəstəmazsız namaz oldu. Hansı bir üzrə bağlı və yaxud suyun olmadığı üçün təyəmmümlə. Aydındır bu. Eləcə də deyilir ki, dəvə əti yiyən namazı səhih deyil. Dəvə əti yiyənin namazı səhih deyil. Çünki dəstəmaz pozulmuş sayılır. وَلَكِنْ لَوْ كَانَ أَكِلْ لَحْمِهِ مُتَأَوِّلًا عَلَى أَنَّهُ غَيْرُ نَاقِدْ Lakin o rəyi götürən ki, yəni dəvə əti yiyilərsə təvil edir də hədisi. Təvil edir ki, dəstəmaz pozulmur. Hə, bu, dəstəmaz pozan şeylər deyil. O zaman nə olur? Namazı səhih sayılır. Baxmayaraq, sən onu deyirsən ki, dəvə əti yiyən namazı səhih deyil. Aydındır. وَلَا تَنْتَقِدُوا تَحَارَتُهُ Və namazı, dəstəmazı pozulmuş sayılmır. Çünki bu, yozumla deyil, götürüb burayı. فَلَا يَنْزُلْ عَلِهِ اِتْلَقِ اِلَّا بَعْدَ فَهْمِهِ وَزَوَالْ شُبْحَ مِنْهُ وَهَكَزَ Və ona deyir, mütləq şəkildə Yəni, bu söz mütləq şəkildə işlənsə də ki, dəvə əti yiyənin namazı səhih deyil, müəyyənə gələndə deyilmir ki, bu adamın namazı səhih deyil, çünki onun nəyi var orada? Üzrü var, təvil üzrü var və ona da fəhm etdirmək lazımdır, şübhəsini qaldırmaq lazımdır. Necə ki, bu məsələdə də eyni, aydındır. Və qəd tuhməl bəd nususihim alə nəfi aslil isləm limən ləm yükəfir təvayfi müəyyənə Bəzən deyir, yəni o nəqillər, necd alimlərinin nəqillərini yozmaq olur ona ki, yəni İslamın əslini inkar edirlər, müəyyən tayfaları qəst edərək, yəni qulat-ül-qulat tayfalarını təkfir etməyənləri qəst ediblər orada ki, İslamı səhih deyil, aydındır. Qulat-ül-qulat hansı növüydü? Əvvəldə danışmışdıq. Yəni təkfirə düşəsi... Yəni, kafir növlərini saydıq, hə? Ən birinci fəsildə hansılar idi? Əsli kafirlər, yaxudlər, nəsranilər, yəni nifaq, münafiq kafirlər hansılar ki, aşkarda
iman əhlidir, batində kafirdir. Sonra qalan iki sinif isə, yəni azir olub olması ilə bağlı idi. O da yəni ğulatlar var idi, həddi aşanlar. Bir də var idi, onlardan da betərləri ğulat. Yəni ğulatların da ğulatı. Kimlər idi onlar, misal üçün? Hər bir köpürdə zövbəyimlə. Yox, yəni misal üçün, İslama nisbət olunanlardır bu tayfa ikisi də. Batinilər. Batinilər nədir? Yəni, İslamdan heç bir şey saxlamayıblar və hər şeyi yozublar. Və yaxud da cəhmilər, və yaxud da daha doğrusu cəhmilər yox. Özünü Peyğəmbər elan eləyənlər, yəni bu kimi, sonra Allah söylür, dinlə istəyiz eləyən, yəni, bu kimi şeyləri təkfir etməyənlərdən söhbət gedir. Yəni, qulat tayfalar bunlardır. Yəni, burada da dəvət imamlarının bəzi sözlərini yəni götürsən də belə ki, yəni orada İslamın əsli yoxdur, yəni həmin kəslər, qəsdi kimdir? Həmin bu ğulat-ğulatlardır. Necə ki, rastlaşırıq şeylərdə, onların öz kitablarında. Deyir ki, məsələn, bunun izahı üçün durur Səniyyə 2-ci cild 109-cu səhifədə. Yəni, daha doğrusu, yəni burada ayrılır da, yəni bəyax dediyimiz kimi, qulatları təkfiri və qulatın təkfiri. Necə ki, necd alimləri, dəvət imamları ayrıblar bunu və bu da, yəni, durur, Səniyyə 2-ci cild 109-cu səhifədə Muhammed ibn Abdülvahab qeyd edir ki, və əntə yə mən, mən Allah aleyhi bil İsləm və sən deyir, ey o kəs ki, Allah deyir, sənə deyir, İslamı lütf edərəkdir, vermişdir və sən də deyir o arafa ənnəmə min iləhin illallah, sən də bilmişdin ki, Allahdan başqa bir ilah yoxdur. Elə zənn etmə ki, əgər sən bunu deyərsən, canını qurtarmış olursan. Yəni, Allah sənə İslam lütfü verib. Sənin üçün, yəni, ayırıb, sən ayır da edirsən. Allahdan başqa ilah yoxdur, tohidun var. Ha? Elə zənn etmə ki, əgər bunu desən, həzəl huvəl haq, yəni bu haqdır, və ənnə tərik məsivah, yəni əgər desən ki, tohid haqdır, bundan səvayəsini mən tərk edirəm, və ləkin lə ətəərradu lil müşrikin, lakin mənim müşriklərlə işim yoxdur, yəni mənim onlarla işim yoxdur, müşrik dediklərinizlə də, yəni işim yoxdur, yəni, elə zənn etmə ki, yəni, mən onlara heç nə demirəm, لَا تَزُنَّ أَنَّ زَٰلِكَ يَحْسُلْ لَكَ بِهِ دُخُلْ فِي الْإِسْلَمِ Elə zənn etmə ki, bununla sən deyir, yəni, İslama girməkdir, hasil olacaq. Sənin üçün, yəni, İslama girmək hasil olacaq. بَلَّ بُدَّ مِنْ بُغْدِهِمْ وَبُغْدِ مَنْ يُحِبُّهُمْ وَمَسَبَّتُهُمْ وَمَعَدَتُهُمْ Əksinə deyir, bununla yanaşı deyir, buğz etmək lazımdır. Onları sevənlərlə də buğz etməlisən, nifrət etməlisən və onları deyir, söyüb, onlara düşmənçilik göstərməlisən, deyir. Yəni, elə zənn etmə ki, sən dediyin, yəni mən tohid üzərindəyəm, bu haqdır, başqasından, bundan qeyrisini qəbul etmirəm, tərk etmişəm. Lakin, mənim onlarla işim yoxdur, sənin üçün bu, yəni, rahat bir iş olacaq. Elə zənn etmə ki, bununla sənin İslamın hasılı olacaq. Əksinə deyir, bunlar da olmalıdır, deyir. Fəhəl yəqulu əhəd ənnə səbbul müşrikinin asli din əu lə yəsihul İsləm illə bihi. Məgər kimsə deyibmi ki, müşrikləri söymək dinin əslindəndir və İslam bunsuz səhih deyil. Burada deyir axı, yəni sənə kifayətlənmə bununla, gerək onlara buğz eləməlisən, onları sevənlərə buğz eləməlisən, onları söyməlisən, onlara düşmənçilik eləməlisən. Əks təqdirdə nədir? İslam hasil olmayacaq. Kimsə deyibmi? Ki, bu şeylər olmayanda İslam hasil olmur. Yəni, demək, məqsəd burada nədir? Aslı din deyil. Və qal ibn-i Teymiyyə fil nubuvat. Necə ki, ibn-i Teymiyyə nubuvatda buyurur, nubuvat kitabının adıdır. Yusufu da'a əhlə Misra. Ləkin bi qeyri məadət. Limən ləm yu'min. Və lə izhar münəvəə bi zəmmi vəl aybi və ta'ni limə hum aleyhi. Yusuf əleyhissalam deyir, Misr əhlini dəvət edir.
Lakin onlara düşmənçilik göstərmədən. Onlara düşmənçilik göstərmədən. Yəni iman etməyənlərə də yəni. Vələ izhar munəvə bizəmmi vəl eyb. Onları məzəmmət edərək, eybləyərək, onların dininə tən edərək bu şeyləri deyir, izhar etmədi. Dəvət edir. Necə ki, deyir, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ilk dönəmdə vəhi ona nazil olanda Qureyşlə nə cür rəftarda idi? Yəni, Qureyş razılaşırdı onların, təsdiqləyirdi, inkar etmirdi. Ta o vaxta kimi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onların eyblərini, ilahlarını eybləməyə başladı, bunu aşkara çıxartdı. Hə? Onların dininin eybini aşkara çıxartdı. Va eybə məkənə aleyhi əbəhum və dədə babalarının nə üzərində olduğunu aşkara çıxardandan sonra, onları səfək sayandan sonra o zaman deyir, düşmənçilik elədilər və əziyyət verdilər. Yəni ondan qabaq heç nə etmirdilər də yəni. Yəni bu Şeyxülislamın sözündən nə fayda çıxarırıq? Fəhəl kənu müqəssirinə fi asli din həşəhum min zəlik. Məgər Yusuf aleyhissalam, Muhammed sallallahu aleyhi ve sellem dində naqisliyə yol vermişdilər ki, düşmənçilik eləməməklə. Ha? Dinin əslini tərk etmişdilər. Demək nədir bu? Vələ vəlbəra mövzusu. Aslı din deyil, ləzim edir. Ki, yeri var onun haçan etmək. Əgər etməsən birdən, hansısa bir səbəbə görə, hansı bir üzrə görə, necə ki, bəyax dedik, dəstəmazsız namaz yoxdur, lakin hansısa üzrə görə dəstəmaz olmaya da bilir. Düzdür? Bu da eyni o qayda kimi. Sonra növbəti şübhə, birini də götürək bu azda, ikinci şübhə. Yəni, bugünkü gün ikinci şübhə. Belə 5-ci dollardan üzrə nəql olunan keçən dəfəki dərslərlə. İstidlal bi ba'd nuqulul ulama bi adami sihhati salah xalf man lam yukafir al mushrikin. Bu da məşhurdur bunlardan. Dəlil gətirirlər alimlərin sözündən ki, namazı səhih deyil arxasında o imamların hansılar ki müşrikləri təkfir etmir. Və bu cümlə yəni bu cümlədən də biri gətirdikləri nəqillər 4-cü cild, durar saniyə, 4-cü cild, 409-cu səhifədə deyilir ki, Lə təssihü imamə mən lə yukəfirul cəhmiyyə vəl-quburiyyin və o yaşukku fi kufrihim. Cəhmiləri, quburiləri təkfir etməyən və yaxud onların küfründə şəkk edənin imamlığı səhih deyil. Yəni, arxasında qılmaq səhih deyil. Cavab olaraq, ümumi formada deyilir, Ənəhu lə yəlzəm min ədəmi sıhhəti s-salah xalfə təkfirihi xalfəhu təkfiruhu fə hukmu s-salət xalfəl mübtədi fil bidə'i qayrəl mükəffərə vəl fəsik məsələ məruhə fil fiq vəl xiləf fi sıhhətil imami bihi min ədəmihə məşhurun. Ümumi cavab odur ki, fiqdə məşhurdur ki, fiqdə belə bir mövzu var. Adamı sıhhəti salət xalfəhu. Yəni, deyir ki, kimin ki arxasında namaz qılmaq səhih sayılmırsa, o onun gərəkdirmir ki, sən mütləqdir ki, onu təkfir edirsən. Yəni, flankesin arxasında namaz qılmaq olmaz, hətta qılsan belə qaytarmalısan, səhih deyil namazın, o anlama gəlmir ki, sən onu təkfir etdin. Deyir ki, fəhukmu salət xalfəl mübtədi. Bidətçinin deyir, arxasında deyir, namaz qılmağın hökmü. Hansı ki, o bidət ki, qeyr mükəffəradır, dindən çıxardan bidət deyil. Və yaxud hətta fasiqin, eytiqadi və yaxud əməli fasiqin. Bu məsələ fiqdə deyir, məruf olan məsələlərdəndir. Ki, onun imam durması səhihdir yoxsa yox. Yəni, fiqdə məşhurdur bu. Və ona görə də deyir ki, həmbəlilər, malikilər, bu görüşdədirlər ki, belə kəsin arxasında namaz səhih deyil. Yəni, onun imamlığı səhih deyil. Hənəfilər, şafiyyələr deyirlər ki, və İmam Əhməddən də bir rəvayət səhihdir. Yəni, məsələ ixtilafdır. Və huva qol İbn-i Teymiyyə, həmçinin İbn-i Teymiyyə rahiməhullah da deyir ki, namaz səhihdir.
bidətçinin arxasında qılınan namaz, fasiqin arxasında qılınan namaz səhihdir. Təkfir olunmayan. Amma həmbəllərdən, maliklərdən məşhur odur ki, səhih deyil. Yəni, şərt deyil sən onu təkfir elədin, arxasında qılmadınsa. Aydındır. فَإِنَّهُ قَرَّرَ صِحَّةَ الصَّلَاتِ خَلْفَهُمْ مَعَ الْإِسْمِ Sonra İbn Teymiyyə deyir ki, arxalarında deyir, namaz qılmaq deyir, səhihdir, amma günah qazanır. Arxasında namaz qılmaq, namazı səhihdir, amma günah qazanır. اِذَا كَانَتَ الصَّلَاتُ الْجُمْعَ وَالْجَمَاءَ مَقْدُورَ خَلْفَ غَيْرِهِمْ Əgər cüməni və cəmatı başqa imamın arxasında qıla bilərsə, yəni sələfi imamın arxasında qıla bilərsə, əgər cüməni və cəmatı sələfi imamın arxasında qıla bilirsə, bu imamın arxasında qılırsa namaz səhihdir, lakin günah qazanır. Əks təqdirdə, yəni yoxdursa, problem yoxdur, deyir. Və illə fələ hərac. Yoxdursa, deyir, problem yoxdur. Qıla bilər arxasında. Yəni, bidətçinin fasikinin arxasında qıla bilər. Haçan? Haçan ki, cüməni və cəmatı qıldıran başqa imam yoxdur. Aydındır. Sonra deyir ki, وَمِنْ مَنْ قُولَتْ فِي أَنَّهُ لَا يَلْزَمْ مِنْ أَدَمِ صِحَّةِ الصَّلَاتِ خَلْفَهُمْ اَتَّكْفِيرَ مَا قَالَهُ شَيْحْ مُحَمَدِ بْنِ عَبْدُ الْوَحَبْ كَمَ فِي دُرَرْ Və bu nəqillərdən də biri, hansı ki bizə bildirir ki, namazı səhih sayılmayan, arxasında namaz qılmaq səhih sayılmayan kəsi təkfir etmək gərəkmir. Bu nəqillərdən də biri Muhammed ibn Abdülvahabın Durur Səniyə 10-cu cild 53-cü səhifədə dediyi sözlərdir. Deyir ki, ən bədil mücədilinə ən təkfir bədə təvaxid kimlər barəsində danışır? Bəzi tağutları bəzi tağutlara advokatlıq eləyənlər barəsində danışır. Deyir ki, فَاَقَلُّ اَحْوَالِ هَذَا الْمُجَادِلِ اَنَّهُ فَاسِقِ Budur, mücadilin, yəni sporun, spor edənin, advokatın ən aşağı deyir, dərəcəsi fasiq olmasıdır. Yəni, dərəcələrlə də olar mücadilə eləyənlər. Ən aşağısı bunların içindəki fasiqdir, deyir, dərəcəsi. Və hətta fasiq olsa belə, deyir ki, لَا يُقْبَلْ خَطُّهُ وَلَا شَهَادَتُهُ وَلَا يُصَلَّ خَلْفَهُ Onundur xətti şəhadəti qəbul etmir, olunmur və arxasında namaz qılınmaz. Yəni, fasiqdir də, amma deyir, arxasında namaz qılınmaz. وَقَدْ سَبَقَ نَقْلٌ النَّصِّ بِتَمَامِهِ Yəni, bu nas Muhammed ibn Abdülvahabdan yuxarıda deyir, keçmişdi. Tam şəkildə keçmişdi, başqa mövzuda gəlmişdi, yadınızdadırsa, hə? فَهُنَ سَمَّهُ فَاسِقَ Burada deyir, onu deyir, fasiq adlandırdı. Sonra da deyir ki, وَلَا يُصَلَّ خَلْفَهُ Arxasında namaz qılınmaz. Aydındır bu. Başqa yerdə durur Saniyə 4-cü cild 405-406-cı səhifələrdə deyir ki, Əcəbə bəduhum ən salətil fəsik. Bəzilər deyir, fasikin deyir, namazı barəsində deyir, cavablar verib. Deyir ki, fəhəzə əqallu əhvalihi ən yuhkəm aleyhi bi ənnəhu fəsik. Bunun deyir, ən aşağı dərəcəsi, ən aşağı halı deyir, odur ki, buna fasik hökmü verilir. Sonra deyir ki, o iməmətül fəsiki Fasikindir imam durması isə, fasikin imam durması isə deyir, qaləl mərdavi fittənqih vəl-insaf. Mərdavi, yəni məşhur həmbəli fiqh alimi, Mərdavi tənqih kitabında, həmçinin insaf kitabında nə deyir bu haqda? Deyir ki, ilətə sıhhu imamətu fəsik mutləqa. Fasikin imamlığı mütləq şəkildə səhih deyil. Yəni, mütləq şəkildə nə qəsd olunur burada? Yəni, istər onun fiski, etiqadı fiski olsun, istərdir feyli, istər qəvli. Və səvə kəni məşhur el-fisk əmlə, istər də o fiskdir, aşkar, məşhur olunsun, istər də yox. Kəmə nəbbəhə aleyhi fil-insaf. Necə ki, bunu insaf kitabında deyib, qeyd edir. Qalə illə fi saləti cümətin. İstisna yalnız cümə namazıdır. İstisna ancaq cümə namazıdır. İn təəzzərə fi'luhə xalfə qeyrihi. Əgər başqasının arxasında deyir, qılmaq mümkün olmazsa. Sonra deyir ki, Və qəzə salətu əyd. Eyni də deyir, bayram namazı. Və in xafə əzə sallə xalfəhu və əəd. Əgər əziyyətdən qorxarsa, arxasında deyir, namazı qılır və qaytarır.
وَاِنْ صَلَّ خَلْفَهُ وَنَوَ الْاِنْفِرَادِ Eğerdir arkasında kılarsa, lakin niyetinde, yani səhvdə durub, lakin niyetindedir tek kılmaqdır. İmama uymaq deyil. وَافَقَهُ فِي الْاَفْعَلِ وَلَمْ يُعِدْ Yalnızdır, feillerdedir müvafiq olur, niyetində isə tek kılmaqdır. Formalarda oxşadır özünü, onlar edəndə bu da rükü edir, onlar səcdə edəndə bu da səcdə edir. Amma öz namazını qılır, onların səhvində qılır. Onda deyir, qaytarmaq ehtiyacı yoxdur. وَلَوْ كَانُوا جَمَعَ وَصَلُّ خَلْفَهُ بِإِمَامٍ İstərdir, onlar deyir, cəmaat şəkildə qılsalar, imamın arxasında bu niyyəti tək eləyib, hərəkətlərdə olaraq uyğunlaşır, onda deyir, qaytarmır. Bu, yəni, Mərdavi İnsaf kitabında qeyd etmişdi bunu. Sonra deyir ki, başqa yerdə, Qalə Şeyh Muhammed ibn Abdüllətif, Şeyh Muhammed ibn Abdüllətif durar saniyədə, 4-cü il, 406-407-ci səhifələrdə deyir ki, Əmmə salat xalifə şərib nətin fəzzahir adamül cəvaz. Yəni, içki içənin arxasında deyir, namaz zahir odur ki, deyir, icazəli deyil. Fizə vücidə qeyruhu ləm təsihə. Əgər başqası varsa, zahir odur ki, səhih deyil. Hə? Zahir odur ki, icazəli deyil. Əgər başqası varsa, heç səhih də deyil. Yəni, başqa imam varsa, heç səhih də deyil. Qulləm yücəd səhət salət xalfəhu. Əgər başqa imam yoxdursa, onda deyir, namaz səhihdir. Və salətuhu bimən huvə misluhu minəl fussaq indəl adəm cəizə. Və bu kimi mislində olanların arxasında namaz qılmaq, əgər başqası yoxdursa, icazəlidir. Ona görə də Şeyhülislam buyurmuşdu, Və yusallə xalfə əl-fussaq və əhlil bidəi əndə adəmi qeyrihim. Fasiklər və bidət əhlinin arxasında namaz qılınır, nə vaxt ki, başqası yoxdursa və qaytarılmır namaz. وَمَّ دَعِيَ مِنْ اَهْلِ الْبِدَعِ فَلَا يُصَلَّ خَلْفَهُ Amma ki, qaldı ki, bidətçi öz bidətinə çağırırsa, onun arxasında qılmaq deyir, فَلَا يُصَلَّ خَلْفَهُ Arxasında deyir, namaz qılınmaz. وَبِهَذِ النُّقُولِ وَغَيْرِهَا Kəsir iddadaha əllə tələzim beynə adım sıhhətə salə xalfəhu və təkfiruhu. Bu nəqillərlə və bu kimi digər nəqillərlə aşkar olundu ki, arxasında namaz qılınmasının səhih sayılmaması ilə təkfirin arasında bir əlaqə yoxdur. Aydındır. Və ənə əymətü dəvətin necdiyə minən hənə bilə və kəsir minhum racəhəl qəvül məşhur fil məzhəb. Və biz də bilirik ki, necd alimlərin, yəni ki, dəvətçilər, necd dəvətçiləri, imamları, yəni əksəriyyət bunlar Hənbəli məzhəbində olurlar və Hənbəli məzhəbinin də üstün rəyini götürüblər, məşhur rəyini götürüblər. O da nədir? Arxasında namaz qılması səhih deyil. Aydındır. Bəl və azam min zəlikə ənəhu lə tələzum beynə qatlil mübtədi və təkfirihi. Hətta bundan da böyük məsələ, yəni bu arxasında namaz qılmaqdır, bundan da böyük məsələ var. Bir bidətçinin öldürülməsi ilə onun təkfirinin arasında şey yoxdur, deyir, əlaqə yoxdur. Yəni, öldürülür bu adam. O demək, 4 təkfir olunur. Aydındır. Fələ yəlzəm min qəvlihim. Yəni, gərəkmir dedikləri bu sözdən ki, deyirlər misal üçün ki, yüstətəb feintəbə və illə qutil. Flankes deyir, tövbəyə çağırılır. Tövbə etmirsə, öldürülür. Bu, gərəkmir ki, sən onu təkfir eləyib öldürürsən. Aydındır. Gərəkmir ki, onu kafir saydı. Bəl qad yəkunu kafirən və qad lə yəkunu. Bəzən deyir, kafir sayıla bilər, bəzən sayılmaya bilər. Məsələnin, deyir, özünə qayıdır, deyir. Neydən ki, o tövbə olunmalıdır. Aydındır. İllə izə qayyəduhə bi ənəhu yuqtəlu riddətən. Lakin, əgər qeyd edirlər ki, o riddə olaraq öldürülür, onda bilirsən ki, hə, təkfir elədilər. Yəni, deyir ki, tövbəyə çağırılır, əgər tövbəni qəbul etmir, mürtəd kimi öldürülür. Onda bilirsən ki, bu kafirdir. Əgər bu qeyd yoxdursa, gərəkmir ki, sən onu təkfir eləyəsən. Aydındır bu. O istitəbətül mübtədi məsələtü məşhura. Çünki, yəni, bir bidətçini tövbəyə çağırmaq məşhur məsələlərdəndir. Və zəhəbə ilə qatli fihə əl-məlikiyyə və bədül hənifiyyə və şəfiyyə və l-hənəbilə. Və bu deyir, yəni, rəyi, yəni, bidətçini tövbəyə çağırıb və öldürmək, bəzi maliklər deyirlər, hənəfilər, şafilər və həmbəllər də deyirlər bunu.
وَرَجَّهَهُ İbn Teymiyye ve hemşinin İbn Teymiyye de burayı üstün görmüştü. وَلَكِنْ لَا يُسْتَتَبْ كُلِّ مُفْتَدِ حَتَّ يَتُوبَ اَوْ يُقْتَلْ Lakin her bidatçı da deyir tövbeye çağrılmır. Ta ki yani tövbesini kabul edilsin veyahut öldürürüm seni. Yani her bidatçıya da bunu tətbiq eləmirlər ki, yani çağırırlar bunu tövbeye, əks təqdirdə öldürürlər. وَاِنَّمَا قَيَّدَهَا مَنْ زَهَبِ اِلَى ذَلِكِ بِمَا اِذَا كَانَتْ بِدْعَتُهُ مُغَلَّزًا Burayı tutanlar o qeydi qoyurlar ki, onun bidəti deyir gəri şiddətli olsun, muğalləz olsun. Yəni o bidətinə çağırsın, yəni bidətində deyir həddi aşsın. وَلَمْ يَرْتَدِعْ بِمَا دُونَ الْقَتْلِ Və onu deyir çağıranda deyir, hələ bir ki onu ancaq deyir ölümləndir qorxuza bilərsən, o zaman deyir tövbəyə çağırılır. Yəni, əl çəkmir bidətindən. Şiddətlidir, dəvət edir bidətinə. Yəni, bunun qarşısını ala bilərsən, ancaq onu deyir tövbəyə çağırıb, əks təqdirdə, yəni, ölüm hökmü ilə hədələməklə. Fəhunə yəstətibuhu valiyyul əmri, o zaman deyir, yəni, əmr sahibi onu deyir tövbəyə çağırır. Əgər israrlı qalırsa, onu deyir, yəni, təzir olaraq, cəza kəsərək öldürür. Yəni qətlə yetirir, yəni təkfir olaraq yox. Və sonram deyir ki, Valizə qal İbn Teymiyyə kəmə fi Məcmul Fətava və ona görə də İbn Teymiyyə necə ki Məcmul Fətava 28-ci cild 500-cü səhifədə qeyd etmişdi. Feyzəyləm yəndə fi fəsəduhum illə bil qatli qatalu və lə yəcibu qatli kulli vahid minhum. Əgər deyir fəsadlarını deyir dəf etmək alınmırsa, onda deyir öldürülür. Yoxsa ki, deyir, hər bir kəsi, deyir, hər bir bidətçini öldürməkdir vacib deyil, əgər bidətini aşkara çıxartmırsa. Həzəl qəul əv kənə fi qatlihi məfsədə racihə. Yəni, haçan öldürülür, haçan ki, fəsadı artır, deyir, bu deyir, gərəkmir, vacib etmir hər bir kəsi, o sözü deyən, o bidəti deyəni deyir, öldürəsən. Və yaxud deyir ki, əv kənə fi qatlihi məfsədə racihə. Və yaxud onun, deyir, yəni, öldürülməsində daha üstün fəsad olacaq. Onda da öldürülmür. Ya öldürülmür ona görə ki, bidəti aşkarda deyil, aşkarda demir. Hə? Aşkarda deyil bidət. Aşkarda danışmır, dəvət eləmir bidətinə. Və yaxud hətta aşkarda danışırsa da, onu öldürsən, fəsadı daha çox olacaq. Onda da öldürülmür. Şeyhülislam deyir bunu. Həmçinin Şeyhülislam başqa yerdə Məcmu Fətava, 23-cü cild. 349-350-ci səhifələrdə buyurur. O amma qatlu da'iyə iləl bidai, fəqat yuqtəlu li kəffi dararihi aninnəs. Qaldı ki, deyir, öz bidətinədir çağıran. Bəzəndir öldürülür insanlara zərər verdiyi üçün, o zərərin qarşısını almağa. Kəmə yuqtəlul muharib. Necə ki, deyir, sənə qarşı döyüşən hərbçi öldürüldüyü kimi. وَلَمْ يَكُنْ فِي نَفْسِ الْأَمْرِ كُفْرًا Baxmayaraq, özü-özlüyündə deyir, etdiyi, dediyi sözlər küfr olmasa belə. فَلَيْسَ كُلِّ مَنْ اَمَرَ بِقَتْلِهِ يَكُنُ قَتْلُهُ لِرَدَّتْهِ Və hər o kəs ki, kimə ki əmr olunub bunu öldürün, onun öldürülməsinin bir səbəbidir, yəni mürtəd olması deyil. Aydın deyil, yəni hamısında mürtəd deyil bu səbəb. Sonra deyir ki, وَقَالَ عَبْدُلَّهِ بْنِ شَيْحِ مُحَمَدِ بْنِ عَبْدُلْوَحَابْ كَمَ فِي دُرَرْ Yəni, başqa nəqildə Abdullah, yəni Şeyh Muhammed ibn Abdülvahabın oğlu Durar Səniyyə 10-cu cild 248-ci səhifədə deyir Və əksəru sələf yarovna qatlə dəyə iləl bidə Sələfin çoxsu bidətinə çağıranı öldürmək rəyindədilər Limə yecri alə yədeyhi minəl fəsədi fiddin Çünki deyir, onun əli ilə dində deyir, fəsadlar törənir Səva qalu innəhu kəfir, o leysə bi kəfir Və fərq yoxdur, istər desinlər ona kafirdir, istər kafir saymasınlar. Və zəlik li ənə dua ilə məqalə ləti tuxaliful kitəb və sunnə əzəm min qəvlihə. Bu, o səbəbdəndir ki, Quran və sunnəyə müxalif olandır, sözədir çağırmaq, o sözü deməkdəndir daha əzəmətlidir. Və isəbətu qailihə və uqubətu tərikihə. Əzəm min mücərrüdü dəvəti iləyhə. Və isəbətü qailihə və uqubutu tərikihə. Və bir sözü deyir,
sözünə görə deyir, onu doğru saymaq, yəni bidət sözünə görə onu doğru saymaq və onu cəzalandırmamaq. Bu isə onun bir bidətə çağırmasından da daha böyükdür. Aydındır? Deməli, birinci nədir? Dediyi və çağırdığı. Çağırdığı daha böyükdür. Sonra çağırdığından da daha böyüyü var. Ki o çağırır onun bidətini, onun bidətini. Haqq sayırlar. Onu cəza verməyi tərk edirlər. Yəni, bunun fəsadı daha böyükdür. Ona görə o fəsad olmasın deyə öldürürlər. Aydındır? Aydın oldu bu səbəb. Yəni, söz deyibsə, deydi sözü, yəni bu fəsaddır. Amma sözə çağırdısa, bunun fəsadı daha çoxdur. Və onu belə boş buraxmaq, haqlı saymaq, onu cəzasız tərk etmək, budur ondan da betər fəsaddır. Aydındır? Onun çağırması bir fəsaddır. Onu boş buraxmaq deyir, ondan da böyük fəsaddır. Aydındır bu. Və həmçinin İbn Teymiyyə, Qal İbn Teymiyyə, İbn Teymiyyə rahimehullah demişdir, ən məxəz qatlil mübtədiyə kəmə fil mustadrak. Yəni, səbəbin qeyd edərək ki, nəyə görə bidətçi deyir, öldürülür. Qatlu həvlə ləhu məxəzən deyir, yəni bidətçilərin öldürülməsində deyir, iki punkt var. İki məsələ var. Birincisi deyir ki, əhəduhumə kəvnü zəlikə kufra. Birincisi deyir, onun küfr olmasıdır. Təqatlil mürtəd riddətən mücərrədə. Necə ki, bir mürtədi sırf bir mürtədliyinə görə öldürmək kimi, o müğalləzə və həzəl məni yəumu dəiyə iləyhi və qeyri dəiyə. Bu mənada deyir, yəni istir bidətinə çağırsın, istir çağırmasın. Bu küfr, küfr şeyləyirsə, mürtəd olaraq öldürülür. Yəni bu bidətçi bidəti küfr daşıyırsa, mürtəd olaraq öldürülür. İstir çağırsın, istir çağırmasın bidətinə. Düzdür? وَإِذَا كَفَّرُوا فَيَكُونُ قَتْلُهُمْ مِنْ بَابِ قَتْلِ الْمُرْتَدِ Əgər onu təkfir ediblərsə, onundir öldürülməsi artıq mürtədin öldürülməsi babındandır. Aydındır. Yəni, o bidətçini əgər təkfir ediblərsə, onu mürtəd kimi öldürürlər. İkincidir punktu odur ki, لَمَ فِي دُعَى إِلَى الْبِدْعَ مِنْ اِفْسَدِ دِينِ النَّاسِ Bidət nədir? Çağırmaqdadır, yəni insanların dininə fəsadə uğramaqdadır. وَلْهَزِ كَانِ أَصْلِ الْإِمَامِ أَحْمَدُ وَغَيْرِهِ مِنَ الْفُقَهَا الْحَدِيثِ وَاُلَمَائِهِمْ Və ona görə İmam Əhmədin üsulundan və onun kimi digər hədis fəqihlərinin və alimlərinin üsulundandır ki, أَنَّهُمْ يُفَرِّقُونَ بَيْنَ دَعِي إِلَى الْبِدْعَ وَغَيْرِ دَعِي فِي رَدِّ الشَّهَادَةِ وَتَرْكِ الرِّوَايَةِ عَنْهُمْ Ayrıblar, deyir. Bidətə çağıranlar, çağırmayanlar arasında. Neydə ayrıblar? Ondan şəhadətin qəbul olunmasını və yaxud onu rəvayətdə yəni iştirak etməsini, yəni hədis rəvayətində və hətta arxasında namaz qılmasını və ondan hicr olunmasını ayırıblar, yəni çağıranla çağırmayanın arasında. وَلَهَذَا تَرَكَ أَصْحَابُ الْكُتُبُ السِّتَّةِ وَأَحْمَدْ فِي مُسْنَدِهِ الرِّوَايَةَ عَنْ مِثْلِ عَمْرِ ابْنِ عُبَيْدٍ وَنَحْوِهِ Və ona görə görürsən ki, Kutubu Sittə sahibləri, kimdir Kutubu Sittə? Buxari, Müslim, Tirmizi, Abu Davud, Nəsai, İbn Məcə, bunlar Kutubu Sittədir. Bir də İmam Əhməd Musnadında. Bunlar hamısı tərk ediblər Amr ibn Ubeydin və o kimi mislində olanların rəvayətini. Çünki bunlar bidətə çağırıblar. Lakin başqalarının rəvayətini qədərlərdən olan, bidətinə çağırmayan, onlar deyir, tərk etməyiblər. Onlardan rəvayət ediblər. Və lə həzəl məxəz fə qatluhum min bəbi qatlil mufsidinəl əl-muharibin. Və bu dir punkta qaytarsaq, çağıran çağırmayan punktuna qaytarsaq, onlar nə səbəbdən öldürülür? Yeryüzünə fəsad törətdikləri üçün, necə ki, deyir, hərbçilər öldürülür. Ləənəl muharib bilisən, kəl muharib biliyyət. Çünki, deyir, dili ilə deyir, hərb elan edən, elə əli ilə hərb edən kimidir, eynidir. Bu hamısı Şeyhülislamın sözləridir. Və huna fəidətun. Və burada bir fayda var. Və hiyə ənəl qiyaməl hüccə fil məsəil xafiyyə lə yəkunu bi mücərrədə təbliğ vəl beyən. Burada biz nəyə gəldik çıxdıq? Hansı məsələyə? Hansı fayda çıxartdıq buradan? Ki, xafi məsələlərdə hüccətin qaldırılması təkcə ancaq ona çatıb, çatdırıb, ona beyan etməklə kifayətlənmir. Bəl bil fəhmi və zəval şübhə. Əksinə orada deyir, fəhm etdirməlidir və şübhəni qaldırmalıdır. Çünki məsələ nədir? Xafidir. Və bidətçi bidətinə çağırılır. Təsəvvür gətir, bidətinə çağırır. Onu öldürürlər mürtəd kimi yox. Onu öldürürlər mürtəd kimi yox. Yəni bu bidətinə çağırır, bunu tövbəyə çağırırlar, buna izah eləyirlər. Yenə qalır israrlı öz fikrində, bunu yenə də kafir kimi öldürmürlər. Yəni hansı fayda çıxdı buradan? Ki o fəhm etməyincə,
şübhə ondan qalxmayınca kafir sayılmır. Lakin onun öldürülməsi vacibdir ki, fəsad törətməsin. Aydındır. Baxmayaraq bu qanmaya gedəcək dünyadan. Aydındır. Vəlizə ləm yukəffirul əl-mübtədiyə əd-dəiyə lil-bidətil ğalizə. Və ona görə də deyir, yəni, öz deyir, şiddətli bidətinədir, çağıranı deyir, yəni təkfir etməyib, öldürürlər. Hətta israrlı olsa belə, tövbəyə gəlməsə belə, onu deyir, öldürürlər şey kimi, bidətçi kimi, kafir kimi yox. Vallahi alə. Deyənək burada, Subhanakallahu bihamdika, əşhədu an lə iləhə illə əntə, əstəğfiruka və ətubu ilə.